Prezidentin keçmiş köməkçisi, mətbuat qatili, Azərbaycan müstəqil mətbuatına dəfn edən, hər cür pisliyi göstərən Əli Həsənovun haqqında xəbər var. Maraqlı da bir xəbərdir. Azərbaycan prezidentinin köməkçisi, sabiq köməkçisi Əli Həsənovun uzun müddətdən bəri kölgəyə çəkilməsi səbəbsiz deyilmiş. E Yeni sabah az keçmiş məmurun ölkənin ictimai-siyasi həyatından təcrid edilməsinin səbəblərini öyrənib. Məlum olub ki, Əli Həsanovun karyerası ilə bağlı hər hansı ümidverici məqamın olmadığına tam əmin olandan sonra bir müəyyən müddətə gözə görünməməyə qərar verib. Məlumatlı şəxsin dediyinə görə, sabiq məmur vurulması ilə uzun müddət barışmaq istəməyib. Onun Azərbaycan Dövlət İdarəçilik Akademiyasındakı kiçik kabinetindən tez-tez paylaşımlar -tez etməsi aidiyyəti oldu, olmadı. Bütün məsələlərə münasibət bildirməsi və bununla bağlı olub. <coughs> Amma heç bir halda bağışlanmayacağına əmin olundandıqdan sonra siyasi ittihamların üstündən bir dəfəlik xətt çəkmək məcburiyyətində qaldı. Əliyevsanov ümid edirdi ki, bir gün onu prezident administrasiyasına çağıırıb təcrübəsindən yararlanmaq istəyəcəklərini bildirəcəklər. Amma zaman keçdikcə əmin oldu ki, onun iş təcrübəsi artıq heç kimə lazım deyil özü kimi. Bu mənim sözlərim, təbii ki, deyə məlumatlı şəxs bildirir. <coughs> Mənbənin bildirdiyinə görə, sabit məmur hazırda Bakının Əhmədli qəsəbəsindəki Darısqal mənzilində yaşayır. Oğlu Şamxal Həsənovun Abşa köçməsindən sonra o gözə görünməməyə qərar verib. Bu səbəbdən də mərkəzdən uzaqlaşaraq xanımı ilə birlikdə Əhmədliyə köçüb. Həl Həsənovun ciddi cəhdlə yeni qonşuları ilə təmasdan yayındığı bildirilir. Mənbə deyib ki, Ələsanovun oğlu Şamxal Həsanova məxsus olan və Bakının Nərmanov rayonunda yerləşən 4 mərtəbəli villa hazırda gözdəçinin ümidinə qalıb. Şamxal Həsanov ailə üzvlərlə birlikdə Abxa köçdüyü üçün Amerika Birləşmiş Ştatlarına. Villarda indi qoca gözdəçi və sahibsiz güyərcinlər, bəlkə itlər demək istəyiblər, yuva salır. Aldığımız başqa bir məlumata görə, sabiq məmur yay tətilini Bakıda keçirib. O qızmar yay günlərində Xızır rayonunda yerləşən dəbdəbəli bağ evinə getməkdən də imtina edib. <coughs> Derviş həyatı yaşayır. Derviş məstərlik haxtında yoxsa Əli Həsənov inzivaya mı çəkilib? Eee, o qadim eee sufi, sufilər kimi yoxsa çörək filan da ta yemir. Elə eee, vısal orucundadımı yoxsa? Yəni eee, o adam deyil axı, Eləsanov. O adam olsaydı bu boyda şeirlər etməzdi axı. Eləsanov. Azərbaycan siyasətinə gələndə köhnə məndən beşbətər, mənim də bir köhnə qırmızı rəngli birim var idi. Tayım, sevgili dostum, Qardaşım vəzir mənə hədiyyə eləmişdi. Çünki vəzir mənə həm də dayı deyil, həm də qardaşdır, həm də ağır günlərimdə dostum. <coughs> Bir qızımızın oğlan birim var idi. Dünya elə bilməyənim idi, gerçəkdən. İndi həmin mən onu heç unutmuram. Birdən biz tərəflər də zıq palçıq idi. Elə gəlirdi orda elə batırdıq, qonşular məni oradan çıxarardı. Neçə elə şəklim də var, hətta çəkib paylaşmışam. Amma eli Həsenov ilk 91-nəminəndə həmin o dostunla, qardaşınla da ağlamışdılar yoldaşınla bir yerdə. Ki bizim bu günlərimiz də var. Bax həmin Elə Həsenov. Amma Elə Həsenov o günlərini yadına salmadı ki. İndi bu xəbər bilmirəm nə niyə bu xəbər dövrüyə buraxılıb. Elə Həsenov yadam salmaq istəyir kimsə, özünümü yada salmaq istəyir, yoxsa xahiş edib kimsə deyib ki Sən Allah, mən öz taxtımda qalıram. Yazın ki, dəbdəbəli villalarda qalmış, biraz insanların rəhmi gəlsin. Yoxsa kim bilir Ələsanovun villasını, və kim bilir ki, Ələsanov villada yox, tutaq Gəhmətlidə qalır. Kim bilir? Kim bilir ki, Hekmat Hacıyev evindən işə piyada gedəcək. Amma küçəyə çıxan kimi jurnalistlər gəlir onu şəkilə, vay kimsə piyada getdi. İndi bu dəvəni kim idi, əziz tamaşaçılar. Ələsanov bu ölkə çox pislik edən adamlardan biridir. Ramiz Mehdiyevin komandasında çox bayiskar olub. Ələsanov müstəqil mətbuatın qənimə olub, müstəqil söz adamlarının qənimə olub. Bu ölkədə elə bir mətbuat adamı yoxdur ki, onun həbsində Əli Həsənovun əli olmasın. Bax belə, indi həmin tiklikləri villalar, yalansa gerçək olsun gözətçilərə qaldı. Nəyə lazımdır o böyük villalar? İndi anlayırmı? Nəyə lazımdır Azərbaycandan bu qədər oğurladığın milyardlar? E Şamxal da başını götürdü, getdi, oğulsuz qaldı. Oğul da getdi. 2 milyard Azərbaycanın pulunu götürdü, oğurladı, getdi. Dəyərdi mi buna? İndi oturun, o kasıb taxmalarda bir fikirləşin. Dəyərdi mi? Bu qədər pislik etməyə dəyərdi mi? Elə nöqətən imkanlar var kən. Azərbaycan xalqına və Azərbaycan mediasına yardımcı olmalı ikən siz zombilər yaratdınız. Zombilər. Həmin o zombilər, o zombi media nümayəndələri. İlk sizləri vurdu, qətl elə. Bu Azərbaycan dövlətinin gələcəyinin altına qoyulmuş, himinə qoyulmuş bombalardı ular. Çünki öz fikri yox, öz şəxsiyyəti yox, öz ləyaqəti yox öz sözü yox, öz ləyaqəti, öz sözü, öz şəxsiyyəti olmayan adam kimdir? Zombidən başqa. O kimə xeyir ola bilər? Dövlətə də xeyri olsun. Bax belə villalar, itlərin, sahipsiz quyruqların ümidinə qalıb, gözdəçilərin ümidinə qalıb. Get, otur, yaxşı düşün. Dəydimi buna? Bu ömür yaşamagə dəydim.